الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد اللهم صل على محمد وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Bəhsimiz imamət haqqında idi və imamətdən danışdıqda gəlmişdi ikinci bir fəslə. İkinci fəsildə bu da şeyxin kitabından, yəni Əl-İmamətül İlahiyyədən ikinci fəsil bu da imamətin qeyblə olan bağlılığı və əlaqəsi idi. Yəni imamətin qeyblə nə əlaqəsi və nə rabitəsi var. Və dünən ilk olaraq dedi ki, bunun üçün giriş olaraq birinci həll eləməli olduğumuz məsələ bundan ibarətdir ki, görəsən bizim burada qarşı tərəflə, müxaliflə məhəllün nizamız nədir? Məhəllün niza, yəni ixtilafın o bəhsi ki var, hansı əhatədə biz bəhs aparıq? Və dedi ki, əsas bəhsimiz bundan ibarət deyil ki, dünyavi rəhbər kim olmalıdır? Bəziləri buna əlavə eləmişlər dini rəhbərliyi də və əsas İxtilafımız bu deyil ki, dünyavi və dini rəhbər kimdir. Dedik ki, imamət üçün ən böyük əsas şərtimiz bundan ibarət idi ki, imam əslində səma ilə yerin bir rabitəsi də əlaqəsidir. Yəni, Allahın yer üzərində nümayəndəsidir, hüccətdir. Bir qədim alimlərin kitablarına müraciət eləsiniz, məsələn, elə Şeyh Kuleyni rəhmətullah əleyh. Məsələn, Şeyh Kuleyni rəhmətullah əleyh, Üsul-i kafisinə baxın, bəziləri cəhalətdən gəlib bunlar, bu böyük alimlərimiz haqqında pis danışırlar. Elə özümüzdən olanlar, məsələn, bəziləri deyir ki, ancaq bunlar kim olublar? Bir dənə hədis rəvayət eləyən olublar. Bu adamın cəhaləti var mövzuya, bu adamın başı çıxmayıb ki, Şeyx Kuleyni və yaxud da Şeyx Səduq nə qədər böyük bir iş görüblər və nə cür iş görüblər. Bir dənə kafini aç, kafidə hər bir hədisi Şeyx əslində neyini bablara bölüb bölməyib. Bablara bölüb də babların adı var. Yaxşı, o babların adını hardan getirir? Öz içtihadı da, öz içtihadı da. Öz içtihadıdır da. Təbii ki, buna yəni hədislər bir-bir bab-bab gəlməmişdi. İmam deməmişdi ki, bu hədis filan babındır, bu hədis bu filan babındır. İmamdan buna hədislər gəlib. Bu adam bu hədisləri oxuyub, bilib və bunu biləndən sonra bu hədisə uyğun, orada hədisi oxuyandan sonra buna uyğun bir dənə bab seçməlidir. Bab adı qoymalıdır, o babın altında müəyyən hədisləri cəm eləməlidir. Bunun üçün də bu adamın elmiyyəti olmalıdır. Ancaq hədis cəm eləyən olsaydı, elə deyərdik ki, elə eşitmişəm, bu hədisə eşitmişəm. Məsələn deyirəm, adı əmali kimi kitablar olsaydı, ancaq əmali nə idi? Əmali bu idi ki, məsələn, Şeyx Tusi, Şeyx Səduq və yaxud da digərləri əmali kitablarını deyir, amma başqa kitablarının işim yoxdur. Bunlar bu kitabı deyəndə nə edirlər? Ancaq hədis deyiblər. Bu günləri, məsələn, cəm olublar bu cürdən, məsələn, biz nə cür cəm olmamışıq, o cür nə hədis deyib. Yazanlar da yazırdılar ki, filan ayın, filan günü, filan ildə Şeyx filan ki, Şeyx Səduq mənə bunu dedi və mən də bunu yazdım. Müxtəlif mövzularda bir tərtibat yoxdur. Amma tərtibatda olan kitaba baxın. Bir dənə Şeyx Səduq rəhmətullah əleyhin, bir dənə Tovhidinə baxın. Tovhiddə görün hədisləri bir-bir nəcür bablara bölüb və bablardan əlavə hədislərə qısa da olsa verdiyi şərhlərə baxın. Və yaxud da Şeyx Kuleyni rəhmətullah əleyh də bəzi yerlərdə şərhlər verib hədislərə. O hədislərin şərhinə baxsanız görəcəksiniz ki, bu adamın elmiyyəti nə qədər böyük bir elmiyyəti olub. Sadəcə bu adamlar hədisdən əlavə çox şey danışmayıblar. Hədisi baba bölüblər və bunu deyiblər ki, bəli, bax, bu hədis bu baba, bu mövzuya aiddir, ya başqa bir mövzuya aid deyil. Və onun bir dənə kitab bölməsinə baxın, kitablar necə bölünür? Kitabı Elm və Cəhl, birinci əvvəldə bu gəlir, elm kitabı. Ondan sonra nə gəlir? O ki, əqidəyə başlayanda kitabı Tovhid. Tovhiddən sonra nə kitabıdır? Kitabın nübuvvət deyir. Yox, kitabın nübuvvət demir. Tovhiddən sonra nübuvvət gəlməliydi, nübuvvət gəlməməlidir. Nübuvvət gəlməliydi. Amma bu adamın elmi əhatəsi o qədər böyük olur ki, bu adam kitaba ad qoyanda deyir, kitabul höccə, höccət kitabı. Yəni, nübuvvət desə, geri ancaq nübuvvətdən danışır, sonra imamətdən. Bu deyir, yox, əslində nübuvvətlə imaməti birləşdirən bir cəhət var. O da nədir? Bunların höccət olmağı. Biz ki, deyirik ki, imamət həqiqətdən nübuvvətin davamıdır. Bizim əqidəmiz budur da, imamət nübuvvətin davamıdır. İmamət ki, nübuvvətin davamı sayılır,
bir növ imtidadı sayılır həmin o nübüvvətin. Yaxşı, bunların bir ortaq cəhəti olmalıdır. Düzdür, bunun adı nəbi idi, bunun vəzifəsi var özünə görə, bunun da adı imamdır. Amma bunların ortaq cəhəti olmalıdır. Bu, onun ardı sayılır axı. Ardı sayılırsa, bunların ortaq cəhəti bunların höccət olmağıdır. Ona görə Şeyx Küleyni rəhmətullahi aleyh kitabın adını Kitabul Höccə qoyur. Və onun zimnində həm nübüvvəti orada həll edir və həm imaməti. Bunlar və təkcə bunları da yox, ha? Bunu qoymağa, adını qoyardı imamət, peyğəmbərliyi də bir baxımdan nübüvvət və imamət qoyardı. Niyə ancaq bunu qoymur və həmçin kitab-ül hüccə qoyur ki, hətta xanım Fatimətü Zəhra salamullahi aleyhə da ora daxil olsun. Ona aid olan babları da ora daxildir. Niyə? Çünki bunlar hüccətdir. Bunların ortaq cəhəti bundan ibarətdir. Və biz də ona görə dedik ki, imamətdə ən əsas bəhsimiz bundan ibarətdir ki, bu imam adı dünyavi rəhbər olmayacaq. Yəni, biz bunu həll eləmirik ki, bəhs eləyəndə və yaxud da qarşı tərəfə dizləyəndə ki, imamət mövzusuna gəlin, bəhs eləyin. Bunu istəmirik ki, gəlin həll eləyə görə ki, dünyavi rəhbər kim olmalı idi? Həzrəti Əmirəl-Möminin Əli ibn Əbi Talib olmalı idi, yoxsa Bütfərəs Əbu Bəkir olmalı idi? Biz bunu həll eləmirik ki, və yaxud da həll eləmirik ki, ancaq görək ki, hə, yaxşı, dini və dünyavi rəhbər kim olmalıdır? Hə, bilək ki, Əmirəl-Möminin Əl-Əlisəm dini və dünyavi rəhbərdir, qutardı, getdi. Yox. Biz imamət deyəndə imamətin məqamları ilə, Quran-ı Kərimin işarə elədiyi məqamlarla birlikdə həll eləməliyik. Ona görə bəhsimiz daha geniş olmalıdır ki, imam Allahın yer üzərində nümayəndəsi və höccətidir. Əgər yer üzərində Allahın nümayəndəsi və höccətidirsə, demək, həmin bu şəxs yerlə səmanı birləşdən bir rabitə və bir vasitədir həm də. Bunu bəhs edirik. Və ona görə o bəhs ki, dedik ki, məhəllün nizanı bunu həll elədi, bir-iki də nöqtələrə işarə elədi və bundan sonra şeyxin işarə elədiyi nöqtə bundan ibarətdir ki, yəni məhəlli bəhsimiz ki, qarşı tərəfindən bəhs eləyəndə ən əsas fərqliliyə səbəb olan bir məsələni ki, qeyd eləyib, düz qısa qeyd eləyib, ona görə dedim ki, mövzu əhəmiyyətli olduğuna görə biz müraciət eləyəcəyik başqa kitablara, mövzunu neçə gün genişləndirəcəyik məcburən. Bu da budur ki, imamət üsulü dinləndir yoxsa yox. Bəhsimiz ora gəlib. Çünki əsas ixtilaf bu ki, ixtilaf gəlir qarşı tərəfindən, əsas ixtilaf gəlir dirənir bir yanda. Və böyük bir fərqliliyə səbəb olur bəhsdə. Bu da üsul-i dindən deyil, üsul-i dindən deyil. İndi istəyirsən furu-i dinsə, yoxsa adını üsul-i din, bunun həll eləməlisən. Çünki qarşı tərəfin iddiası nədir? Qarşı tərəf deyir ki, furu-i dindir. Amma halbuki imamət məsələsinə, imamət bəhsinə varid olsa, görəcək ki, imamət bəhsi, əgər bizim o bəhs elədiyimiz çərçivə ki, var Allahın yer üzərində hüccətidir və nübüvvətin davamıdır, imamət əslində nədir? İmamət üsul-i nübüvvət, üsul-i dindir, yoxsa furu-i dindir? Üsul-i dindir, təbii ki. Əgər imamət üsul-i din deyilsə, onda gərək nübüvvətdir də sən üsul-i dinliyidən çıxardasan. İmamət sırf bütün alimlərimizin etiqadı bu olub, bütün alimlərimizin etiqadı budur. İmamət nübüvvətin ardı sayılır, davamı sayılır, höccətli baxımdan yer üzəri bir an olsa belə höccətsiz qala bilməz. Əqidəmiz əqidəmizdir. Bütün alimlərimizin əqidəsi budur. Kim indi buna xilaf gedibsə, o artıq bizim alimlərimizdən deyil təbii ki. Və bizdən də deyil. Bizdən deyəndə, yəni Şiə məzhəbindən xaric olub ki, yer üzəri höccətsiz qala bilər. Bu sözü kimsə desə, bu artıq Şiəlikdən xaric olub. Şiəlikdən də xaric olan həqiqətdə həqiqi mənasında zahirə müsəlman da olsa, amma həqiqi mənasında nədən də xaric olub? İslamdan xaric olub, həqiqi İslamdan xaric olub, yoxsa yox, həqiqi İslamdan xaric olub. Ona görə bizim əsas bəhsimiz budur ki, əgər imamət yerlə səmanın bir rabitəsidirsə, Allahın yer üzərində nümayəndəsidirsə imam və peyğəmbərliyin davamıdırsa, o zaman gərək imamət üsul-i dindən olsun, üsul-i dindən kənarda ola bilməz. Niyə? Üsul-i din deyəndə biz nə edirik? Çünki üsul birinci əqidəvi məsələdir, amma əqidəli məsələlər də fərqlənir. Bir üsul-i dinə bölünür, bir də üsul-i dindən olmayan əqidəvi. Elə bir əqidəvi məsələ var ki, məsələn, bu üsul-i dindən deyil, amma əqidəvi bir məsələdir, amma üsul-i dindən deyil. Amma üsul-i din fərqini qoyan nədir? Üsul-i din fərqini qoyan budur ki, ən əsas fərqə bu dünyadakı fikri fərq edirəm. O ki, bəziləri durublar, bəzi alimlərimizdən nəql edirlər ki, bəzi alimlərimiz deyir ki, bu məsələ üsul-i dindən deyil, üsul-i məzhəbdəndir. Bu adamın fikri kitabından getiriblər, fikri mənanı deyiblər və fikri mənanı başa düşməyib ki, hüsnü zənnən deyilir ki, başa düşməyib, getirib o mənaya
yəni özünü səhv dediyi bir mənaya calayıb. İnşallah bu bəhsi ki, birinci ispat eləyəcək üsul dindən də ondan bir-iki bəhs gedəndən sonra o mənaya da gəlib toxunacaq, füqahanın bir-bir o sözlərini oxuyacaq, görək ki, o məsələni fikri çərçivədə deyib, fikrə aid deyib ki, yəni bunu inkar eləyən nəcis sayılar yoxsa, yox, yoxsa ümumən əqidəsi olub ki, bunun üsul-i dinə aidiyyatı yoxdur, bunun axirətdə heç bir faydası yoxdur ya, və yaxud da bir başqa bir məsələ. Hansı mənada deyib, bunu inşallah bəhs eləyəcək. Amma üsul-i dini digər əqidəvi məsələlərdən əsas fərqləndirən bir cəhət var. Üsul-i din həmin o əqidəvi məsələlərə deyirlər ki, insanın həlak olmaqdan, insanı həlak olmaqdan qoruyur və insanın nicat tapmasına səbəb olur. Hər hansısa bir əqidəvi məsələ, əgər insanın həlak olmasını qarşısına alırsa və onun nicat tapmasına, qurtuluş tapmasına səbəb olursa, o məsələlərə deyəcək ki, üsul-i din. Ona görə üsul-i din deyəcək. Mələklərin məsum olub olmamağı üsul-i dindir, yoxsa yox? Mələklərin adı nədir, məsum olub olmamağı üsul-i dindir, üsul-i din deyil. Sülüddin deyil. Doğrudan biri ehtiqat eləməsə, yəni bu bir başa həlak oldu. Hədislə, Quranla gəlmir. Deyil mi, hədislə, Quranla gəlmir. Bindi biri orada xəta elədi. Nə deyə həlak olacaq? Həlak olmur ki. Düz deyin də ayəsi var, nəyə var, onu qəbul eləmə. Bu başqa bir var ki, onunla inatkarlıq eləyəsən, bu başqa şeydir. İnatkarlığa görə həlak olarsan, sözüm onda yoxdur. Amma bir də var ki, bu müqəddimələri ilə və s. bir şeylə burada gəldi, bir dənə səhv nəticə gəldi ki, mələk məsum deyil. Düzə əqidəvi bir məsələdir. Mələyin məsumluğuna əqidən olmalıdır. Amma üsul-i din deyil, yox üsul-i din deyil. Məsəl üçün dedim, ha, mələyin məsum olma və yaxud da o cürlə, məsələn, cüz'i bir şeylər getirir. Düzə mələyi filan şey bilir, bilmir, məsələsini getirəsən. Əqidəvidir, bəli? Sünnilər əqidədən sayılır. Ne? Yox, əqidə biz də sayırıq əqidədə. Söhbətim nədədir? Üsul-i dindir yoxsa yox. Çünki üsul-i din insanı neynirdi? Üsul-i din insanı, əgər üsul-i dində xəta elədin, həlak olursan. Qurtuluşun yoxdur. Üsul-i din buna deyirlər də, yəni həlak oldun, Allah barəsində sənin xətan oldursa, nə olursan? Həlak olursan, yoxsa yox, Allaha etiqadın olmadısa. Və yaxud da gəldin şəhərik qoşunsa, həlak olsan da birbaşa, qurtuluşun yoxdur ki sənin. Amma Allah haqqında etiqadın düz olsa, digər üsul-i dinlərlə yanaşın olacaqsa, nicat tapacaqsan. Buna görə üsul-i din deyirik. İndi imamətin həqiqətinə baxaq, adı bir dənə, misal olaraq deyirəm, bir-bir bütün hədisləri gezin. Bütün mütəvatir hədislərimiz, Əhl-i Beyt əleyhimussalamdan qəti olaraq gələn hədislər hamısı nəyə göstərib ki, imamətə birinin etiqadı olmasa, o artıq o şəxs məhv oldu. Məhv oldu, getdi. Bir nəfər vardı. Adını indi hətta mərci təqlib qoymuşdu. Yəni, ancaq özünün iddiası deyə, böyük alimlərin iddiası yoxdur. Bu gəlirdi, bunun müqabilində söz çıxartmaq istəyirdi ki, yox, nə danışırsan? İmamətə etiqad bəsləməyən belə cənnətə gedə bilər, hədis getirir, özü Səhih Müslim ya Səhih Buxaridən. Özü şiə alimi deyirdi. Səhih Müslim və Səhih Buxaridən hədis getirirdi və cəmatı göstərir. Görürsünüz, bu hədis gör nə deyir. Sən getirdin, bir kitaba bax, gör nə deyirsən. Və yaxud da sən bir dənə hədis, lap şiə mənbəsindən bir dənə hədis taparsan. Amma sən bir dənə hədislə gəlib, minlərlə hədisin qarşısına sən söz qoya bilərsən. Bir dənə hədis alın, minlərlə hədis alın. Bir dənə hədislə, bir dənə sözlə, minlərlə. Sən demək, o bir dənə hədisin məna eləməlisən. O zaman ona qalsa gəlir Quran-ı kərimdə əli də qəbul eləyəsən. Amma deyirik, əl, yəni Allahın əlinin olduğunu. Amma biz o ayə nə deyirik? Deyirik, məna verməliyik. Niyə? Çünki qəti dəlillərimiz var ki, Allah cisim ola bilməz, möhtac ola bilməz. Bizim indi qəti dəlillərimiz var ki, vilayət barəsində bir dənə imama etiqad olmayan, bunda nə istər? Şeyx Cevad Təbrizidən də inşallah bu sözləri təyidini getirəcək Seyid Xoydan da və başqalar onlar haqqındakı deyirlərə, bunlar deyirlər ki, üsul-i məzhəbdir, üsul-i din deyil. Onlardan da görərsən ki, onların da sözü budur ki, bir nəfərə, əgər imamlardan birinə etiqadı olmasa birinin, o şəxs zahirə müsəlman da olsa batınən küfr əhlidir. Yaxşı, batınən küfr əhlidir, niyə batınən küfr əhlidir? Çünki həqiqi o ki, laf üsul-i məzhəbdirsin, inşallah o şərhinə gələcəm. Üsul-i məzhəbdədirsə, bəyəm dinimiz məzhəbdən kənar bir şeydir. Bizim məzhəbdən başqa bəyəm dinimiz var. Yoxsa din ayrıdır, bizim məzhəb ayrıdır. Biz deyirik ki, yox, qəbul edirik, din var. Amma bizim məzhəb ayrıcə bir muxtar respublika zatdır. Zəni, təbii ki, din elə bizim məzhəbdir. Başqa bir din yoxdur ki. İndi zahirən bu dünyada bəli, müsəlman demək üçün, birinə pak demək üçün deyəcək ki, bəli, ad nədir, ümumi bir din var, ona da müsəlman hökmü qoyacaq, amma ad nədir, mömin olmayacaq.
Mürid Hamid deyir, inşallah onun öz bəhsi gələr. Amma ilk olaraq mövzunun əhəmiyyətinə görə və şübhələr çoxaldığına görə istər müxaliflər tərəfindən, istər təəssüflər olsun ki, bizim öz içimizdən də ki, bir çoxunun şübhəsi var və şübhədən də əlavə, həqiqətən də bu məsələni çıxardanda cavabımız nədir, nə cür olaraq ki, biz deyirik ki, bu üsul iddindəndir. Haradan demişik biz bunu? Bunun bir-bir müəyyən dəlilini getirəcək, ona görə bu mövzunu daha geniş olaraq, biz inşallah davam olsa bəhsimizə imamətin Qurandan olan ayələrini bir-bir getirəndə, digər ayələrini elə Şeyx Sənədir, Həfəzəhullahın Əl-İmamətül İlahiyyəsindən, o zaman oradan görəcəksiniz ki, həmin ayələr çərçivəsində də ki, əslində bu üsul iddindəndir. Sadəcə sırf olaraq, sırf üsul iddindən olmasını bəhs olaraq ayrıca çıxıran mövzunun əhəmiyyətinə görə, Seyyid Ali Milani Hafizahullahın Cevahirul Kəlam fi Ma'rifətil İmam və İmam kitabından. Ki, imamət barəsində dediyi bəhs xaricdir və bəhs xaricdən yığılır və oradan olan müəyyən həmin o dəlilləri zikr eləyəcək. Ki, imamətin üsul-i dindən olmasına dəlil və demişik ki, qarşı tərəf deyir ki, xeyr, hətta o qədər yəni, gəliblər. Qəflətdə olublar ki, məsələni gəlir nə deyir bəziləri? Bəziləri deyir ki, bu furu iddindəndir. Niyə? Çünki bu əmələ bağlı olan bir şeydir. Bu xəlifə olacaq, olmayacaq. Bu əmələ bağlı. Biz də qəbul edirik. Eytiqad onsuz da bir tərəfi gəlib əmələ bağlı olmalıdır. Eytiqadın istərsəniz əmələ tərəf gəlməlidir. Və yaxud da bəzilər gəlib deyir ki, bu bir bəhs idi. Bunun o qədər də faydası yoxdur. Niyə? Çünki kim olmalıdır xəlifə? Məsələn, Əmirəl-Möminin Əli ibn Əbi Talib əleyhissalam. Və onlar nə olublar? Hamısı dünyasını dəyişiblər. İndi bir gündə bu tarixi bir məsələdir. Nəzər ki, bizdən olduğunu iddia edənlərin də bəzi sözlər bolubar ki, bu imamət məsələsini biz bağlamalıyıq. Niyə? Çünki bu şəxslər olublar, çıxıblar, gəliblər. Nə əhəmiyyəti var ki, bu günləri bəhs eləyək ki, Əmirəl-Möminin Əli əleyhissalam xəlifə olub ya olmayıb? Və yaxud da gəlir, deyir ki, İmam Zaman ağa, bu günləri nə var ki, niyə əhəmiyyəti var ki, bəhs eləyək? Onsa qeybdədir də, qeybdən gələndən sonra bəhsini apararıq. Bu adamlar o qədər cəhalətdə qalıblar ki, mövzunun, bilməyiblər ki, mövzu nə mövzusudur? Mövzu dediyimiz kimi imamət də Allahın təyin elədiyi hüccətdir. Yaxşı, əgər sənin dediyin həqiqətsiz, onda gəlir biz peyğəmbərlərə etiqaddan da danışmayaq. Bütün peyğəmbərlər hamısı çıxıblar, gediblər. Bizi peyğəmbər nübuvvətdən niyə danışırıq? Nəbi var. Etiqadımız da bundan ibarətdir ki, bundan sonra heç nəbi olmayacaq. Gəldi imamət haqqında deyirik ki, İmam Zaman ağa qeybdədir, mövcuddur və zuhur da eləyəcək. Amma nübuvvət haqqında heç etiqadımız yoxdur ki, nəbi sabahları təzə bir nəbi gələcək. Buna etiqadımız var, yox. Onda nübuvvət bəhsini niyə eləyirik? Niyə nübuvvət üsul-i dindən bilirik? Bir halda ki, bunlar tarixən olublar, çıxıblar, yeyiblər. Çünki məsələ insanın axirətini həll eləyir. Həlak olub olmamasını həll eləyən bir məsələdir. İmamət də o cür nədir? Baxmayaraq ki, Zahirən Əmirəl-Möminin Əli əleyhissalam və onun 10 övladı dünyasını dəyişib, bir övladı da qeybdədir, hal-hazırda. Zahir deyil, amma imamət özü bizim dediyimiz o hüccət mənasında getirəndə ki, yer üzəri bir anda olsa belə hüccətsiz qalmaz, buna görə böyük bir əhəmiyyət kəsb eləyir və ona görə bugün imamın olması da zahiri xilafətinin olmaması, amma özünün olması böyük bir əhəmiyyət kəsb eləyir. Çünki bu olmasa, o zaman yer üzəri qala bilməz, çünki yer üzəri hüccətsiz, mümkün deyil ki, qalsın. Nəzər ki, bunun ayrıca hədisləri çoxdur və o hədislər də ayrıca müraciət olunur. Birinci, Quran-ı Kərimdən olan dəlillərimiz ki, bu məsələnin üsul-i dinə aid olmasına. Quran-ı Kərimdən dediyim kimi, həqiqətdə dəlillərimiz həddindən artıq çoxdur ki, əqidənin üsul-i dindən olmasına. Sadəcə bir ikisini misal vururuq. Məsələn, elə birinci misalımız həmən Qədirxumda nazil olan, elə demək olar ki, əsas iki dənə ayəni, Qədirxumda nazil olan ayə. Bunu ki, ittifaqımız var, bütün hamımız deyirik ki, bu Qədirxumda nazil olur və hətta sünni kitablarından da isbat edirik ki, bu iki ayə Qədirxumda nazil olur. Yaxşı, ayəyə baxaq görək, ayə insanın axirətində həlak olub-olmamasını həll eləyir, yoxsa adi bir məsələni danışırkən etiqad bəsləyə də bilərsən, bəsləməsən də inşallah bir problem yoxdur, gezinsən cənnətə, nəzir ki, bizdən bəzləyə deyilir. Ayədə nə deyir? Deyir ki, ya əyyuhər rəsul. Bəlliq mə unzilə iləyikə min Rabbik, fə illəm təfəl, fə mə bəlləqtə risalətə. Deyir ki, ey rəsul, Peyğəmbərə müraciət edir Allah-u Teala. Ki, Maidə surəsi 67-ci ayədə. Deyir, ey rəsul, bəlliq mə unzilə iləyikə min Rabbik, Rəbbün tərəfindən sənə nazil olanı insanlara çatdır. Yəni, Rəbbün tərəfindən bir məhsələ var, onu insanlara çatdırmalısan. Fə illəm təfəl, əgər sən bunu eləməsən, Fəmə bəlləqdə risalətə. O zaman Allahın risalətini çatdırmamışsa insanlara.
Bu, Allahın Peyğəmbəri ilə danışığıdır, ya bizi ilə yox elə. Peyğəmbər ən üstün varlıq olan bir şəxslə danışığıdır Allahın. Mövzunun əddüzü təbii ki, bu danışıq da ona görə deyildi ki, Peyğəmbər çatdırmayacaqdır. Sadəcə bizə göstərmək istəyir ki, mən bu rəsulumla danışıram və ona deyirəm ki, hətta o belə bu imaməti çatdırmasa insanlara, o zaman bütün bu risalət ki vardı, mən onu niyə göndərmişəm, 23 ildə əzab, əziyyət çəkib, hər nə gəldi, tovhidi yayıb, hər bir şey yayıb, nübuvvət, hər bir şey, dinin üsul, hürusuna aid hər bir şey deyib, amma imaməti çatdırmasa, o şəxs Allahın risalətini İnsanlara çatdırmayıb, elə bil ki, boş-boşuna gəlib gedib. Ayənin zahiri elə budur, ya. Ayənin zahiri də budur, batını da, batını hətta bundan da artıqdır. Bu nəyi göstərir? Bu, bunu göstərir ki, həmin o məsələ, yəni imamət üçün nazil olub da, yüzə-yüz imamət üçün nazil olub. Əmir əl-Möminin Əli ibn Əbi Talib əleyhissəlamın imamətinə görə nazil olan ayədir. Ayə açıq-aşkar bunu göstərir ki, əgər Peyğəmbər imaməti insanlara çatdırmasaydı, bütün bu din var, bütün dinin bütün əhkamı, bütün hamılıqla heçdir. Bunu göstərmir, bunu göstərmir. Fəmə bəlləqdə risalətə. O zaman Allahın risalətini çatdırmır. Yaxşı, risaləti nə idi ki? Risalətə əmin 23 ildə dedikləri və nə idi? Risalət deyildi. Deyir, amma bir dənə bunu çatdırmasa onun imaməti, bütün hamısı solur gedir. Elə biz nə olur ki, biz sabahları durub deyəndə ki, imamı qəbul eləməyən şəxs elə bil dinsiz bir adamdır. Nə cür ki, hədislərimiz bunu deyib, dinsiz adamdır. Ayənin eyni sözünü deyib də. Ayəni sən bir dənə həmin bu sözü Azərbaycanca tərcümə elə, bir də bu ayəni Azərbaycanca tərcümə elə, eyni söz eləmir. Müxtəlif ibarələrlə ona eyni sözdə bu da deyir ki, əgər bu imaməti çatdırmasın, bütün o risaləti, yəni bütün o dini çatdırmamısan insanlara, yəni dini, din hələ bil yoxdur, insanlara çatdırılmayıb. Bir tərəfdən də bir şəxs imamətə etiqadı olmasa, o şəxsin də biz deyirik ki, dini qəbul olunmaz, eyni mənanı verdi. Hər ikisində məna oldu ki, yəni imamətsiz din heçdir. İndi bu qədər əhəmiyyət verilən ayə bu qədər belə tünd dili ilə danışırsa, bu qədər imamətə bu qədər əhəmiyyət verirsə, bu indi füru iddin olacaq, xüsusul iddin. Təbii ki, dinin əsasıdır da. Yəni, bütün dini bunun üzərinə qoydu Allah Teala. Dedi, əgər bu olmasa, heç bir, heç bir yoxdur. Heç nə çatdırmamısan, ya Rasulullah. Yəni, bir tərəf elə bir tərəzi kimi söyləsən, bu elə əslində məvəddət ayəsi də budur, ya. Məvəddət ayəsi, neçə dənə ayə var ki, dilləri eyni dildir. Sadəcə fərqli fərq. Məvəddət ayəsində nə deyir? Qul la əsəlukumə əleyhi əcrən. De, mən risalətimin müqabilində heç nə istəmirəm. Allah Teala öz əmr edir, ya Peyğəmbər deyir. Yalnız nə istəyirəm? Məvəddət istəyirəm. Yaxınlarıma, yəni əhl-i beytə məvəddət istəyirəm. Yəni, mənası nədir? Yəni, dini bir tərəfə qoydu, tərəzin bir tərəfinə. Bu müqabilində nə qoydu? Əhl-i beytə məhəbbəti. Elə, bu ayədə eyni sözü deyir. Yəni, Peyğəmbərin 23 illiyə əziyyəti bütün din bir tərəfdə, amma bir tərəfdə də nə deyir? Həmin bu imamətdir. İndi bu məsələ, bu cürünə Quran-ı Kərim əgər əhəmiyyət versə, bu mümkündür ki, füru iddin olsun. Və yaxud da deyək ki, adi əqidəvi bir məsələlərdən olsun. Adi hər hansı mələklər görəsən, qeybdən xəbərləri var, yoxsa yoxdur, buna etiqad bəsləyir, bəsləməyir. Bunun kimi bir məsələdir ki, etiqad bəsləsən deyə bəsləməsən də o qədər insanı birbaşa həlak eləməz, ya birbaşa öz-özlüyündə insana nicat verməz. Elə bir məsələlərdən, yoxsa başqa şeydəndir. Təbii ki, bu onu göstərir ki, yəni bu olmasa elə bil din yoxdur. İkinci ayə, yaxşı, Əmir Əl-Möminin Əl-Əlisan vilayətini deyəndən sonra hansı ayə nazil olur? Ayə nazil olur, deyir ki, Əl-yəvm əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radiyitu ləkum l-islamə dinə. Ayənin sözlərinə baxın, Əl-yəvm əkməltu ləkum dinəkum. Sizin dininizi bugün kamil elədim. Yəni, bunsuz din nədir? Naqisdir. Naqis olan bir şey qəbul olunur. Təbii ki, qəbul olunmur ki. Naqisdir, heç nəyə gərək yoxdur, lazımsız bir şeydir. Düzə kamil olmalıydı. Yaxşı, kamilliyi nə ilə olub? İmamətlə olub da. Və ətməmtu aleykum ni'məti və ni'mətimi sizə tamamladım. Və radiyitu ləkum l-islamə dinə. Və bugün İslamı sizi üçün din olaraq razı oldum ki, bəli, bu sizin dininiz olsun. Nəyin vasitəsilə razı oldum ki, bu sizin dininiz olsun? Sırf imamətin. Yaxşı, bu imamət Firuddindəndir. Yəni, Firuddinlə Allah Teala deyir, bir günlər razı oldum ki, sizin dininiz İslam olsun. Yəni, bir dənə Firuddin və yaxud da hər hansı bir cüz-i əqidəvi bir məsələ gəlib,
Buna toxunanda deyirik ki, hə, cüz əqidəvi bir məsələdir, bu ilə İslam dini din olaraq razı olur. Yoxsa bu, bunu göstərir ki, bu elə bir hissədir ki, bunsuz din özü naqisdir, neymət özü naqisdir və din də İslam olaraq, din razı deyil, Allah da Allah bunsuz razı olmayacaq heç kimin dini ilə. Çünki bunsuz razı olunmuş İslam yoxdur, razı olunmuş İslam ancaq bu imamət vasitəsi iləndir. Yaxşı, bu imamət indi üsuliddin olacaq, yoxsa nə olacaq? Təbii ki, üsuliddin olacaq. Və bundan əlavə ayələr də var. Məsələn, ayələrdən biri, Seyidin də getirdiyi ayələrdən biri budur. Və mə Muhammedun illə Rasul. Salavası ki, belə. Hədisdə var ki, bir mənə salavat deyəndə səsinizi qaldır ona. Tələbələr üzrünə salavat deməz ki, salavat bir az uca salavat zikr eləyəm. Allahumma salli ala Muhammad wa ali Muhammad. Deyir ki, peyğəmbərin adını çəkir, peyğəmbərin adını çəkəndən sonra deyir ki, bu peyğəmbər ancaq nədir? Bir rəsuldur. Qad xalat min qablihi rusul. Ondan əvvəl də peyğəmbərlər olub və onlar da çıxıb gediblər. Əfə inimat av qutil. Əgər peyğəmbər ölsə və yaxud da öldürülsə, inqaləbtum alə əqabikum, siz geri dönəcəksiniz. Fəmən yənqalib alə əqabey, arxasına geri dönən şəxs fələn yədurullahi şeyə, Allaha heç bir şey zərər vurmayıb. Və səyədzillahu şakirin, Allah Teala şükür eləyənlərə mükafat verəcək. Həmin bu ayə nədən danışır? Həmin bu ayə açıq-aşkar bundan danışır ki, peyğəmbərdən sonra peyğəmbərin ölməsi ilə və yaxud da öldürülməsi ilə müsəlmanların bir qrupu nə ediblər? Dindən dönüblər. Açıq-açıq ayənin zahirinə baxın. Nə olsun şərtlə ya şərtlə gəlməyinin də mənası var ki, yəni bu hadisə olmuşdu ki, Allah Taala bunu deyib də. Əfə ilmat av qutil inqaləbtum alə əqabikum geri dönəcəksiniz. Yaxşı, peyğəmbərdən sonra indi bu bir qrup mürtəddə olubsa, nəyə görə mürtəddə olub? Hansısa bir dənə zahiri bir məsələ dəyişib dində. Namaz dəyişib, ya nəsə hər hansı bir hökm dəyişib. Nə böyük bir məsələ dəyişmişdi ki, bu ilə Allah Teala deyir ki, bunlar mürtəddə olacaq əvvəldən də xəbər verir. Peyğəmbərin ölümü və yaxud da öldürülməyinə. Bir dənə əsas dəyişən bir məsələ nə olub? İmamət məsələsi olub. İmamət olub ki, həmin o imamət bir dənə dəyişib və bununla da həqiqətdə bu şəxslər, bunu qəbul eləməyənlər, gedib başqa bir imam seçənlər, əslində mürtədd olublar, birbaşa dindən çıxıblar. Əgər üsul-i dindən olmasaydı, dinin əslindən olmasaydı, hər hansı bir fironu və yaxud da bir şey inkar eləyən birbaşa Allah Teala mürtədd deyərdi, bu zürnə şədid bir dillə, şiddətli bir dillə nəsə söz deyərdi, təbii ki, yox. Bu elə Quran-ı Kərimdə müəyyən ayələr, dedim ki, Quran-ı Kərimdən bu mövzunu daha da geniş bəhs eləmək olar, sadəcə çox geniş də bəhs eləmirik Quran-ı Kərimlə, elə bunlarla, nə cür ki, Seyid özü bunlarla kifayətlənir, biz də kifayətlənir, amma dediyim kimi, sonradan gələcək ayələr də açıq-aşqar bunu göstərəcək ki, Quran-ı Kərimin ayələri açıq-aşqar bizdən bunu göstərir ki, imamət üsulü dinləndir. Hələ dediyim ayələr də əslində bu mövzuya kifayətdir. İndi sünnəyə baxaq, Peyğəmbərin sünnəsi ilə. Görək ki, Peyğəmbərin sünnəsi ilə imamət üsulü dinləndir yoxsa yox? Məsələn, elə ilk birinci hədis, Mən matə və ləm yə'rif imamə zəmanəhu hədisidir. Ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, Mən mat və ləm yə'rif imamə zəmanəh kim ölsə və öz zəmanəsinin imamını tanımasa, yəni kim öz zəmanəsinin imamını tanımadan ölsə, matə meytətən cahiliyyə. Həmin şəxsin ölümü nə ölümdür? Cahiliyyət ölümü kimidir. Cahiliyyət ölümündən məqsəd nə idi? Yəni, kafirdir də bu şəxsdə. Kafirdir. Amma əsas şərti nədir? Kim zamanəsinin imamını tanımadan ölsə bu zürnə öləcək. Bu hədisi inkar eləyən var. Bu hədisi nəyin ki bizdən, ha? Heç müxaliflərdən inkar eləyən yoxdur. Məsələn, müxaliflərin əqidə alimlərindən Təftəzani özünün şərh-i məqasidində, şərh-i məqasid əqidəvi bir kitabıdır. Həmin o şərh-i məqasidində bu hədisi müsəlləm bir hədis kimi getirir. Yəni, qəbul olunmuş bir hədis kimi getirir və bu hədis haqqında heç nə sözdə danışmır. Hətta Molla Əli Qari özünün Mirqatul Məfatih kitabında Səhih-i Müslimdən bu hədisi nəql eləyəndə elə bizim dediyimiz ibarə ilə nəql eləyib ki, mən mat
vələm yarif imamə zəmanə kim, imam zamanəsinin imamını tanımadan ölsə, o zaman matəməytətən cahiliyyə, cahiliyyə dövründə ölmüş kimidir. Bunu kim nəql eləyib? Molla Əli Qari özünün Mirqatul Məfatihində nəql eləyir həmən bu sözlə. Ki, şərh-i Mişqatul Məsabihdir, 4-cü cild 123-cü səhifədə Kitabul İmarə və Liqazada. Lakin indiki müslimlərə baxanda görür ki, indiki müslimlərdə bu ibarə ilə deyil, biraz başqa ibarə ilə. Bu, özü ayrıca bir mövzudur ki, məsələn, böyük alimlərimiz də bəhs aparıblar ki, həqiqətdə müxaliflərin kitabları, istər Buxari, istər Müslim və digərləri təhrif olunub. Və bir çox hətta İbn Teymiyyənin öz kitabından dəlillər getirir ki, İbn Teymiyyə bir də görürsən ki, deyir ki, bunu məsələn, məsəl üçün deyirəm, Səhih Buxari, Səhih Müslim nəql eləyib. Amma onun nəql elədiyi cür hal-hazırda olan Səhih Buxari və yaxud da Müslimdə yoxdur. Məsələn, açıq-aşkar baxsın, məsələn, o cürünə ayrıca bir mövzu var. Bu da buna dəlillərdən biridir. Amma bugünkü Səhih Müslimdə gələn ibarə bu cürünədir ki, Səhih Müslim deyir ki, mən, yəni Səhih Müslimdə, elə bil 6-cı, 22-ci səhifədə, mən mat və leysə fi unuqihi bey'a matə meytətən cahiliyyə. Kim boynunda bey'ət qalaraq ölsə, o zaman cahiliyyə dövründə ölmüş kimidir. Amma məna olaraq eyni mənadır, bəli eyni mənadır. Yəni, bey'ət nə mənadır? Yəni, imamını tanımasa və yaxud da imamına bey'ət eləmədən ölən şəxs əslində cahiliyyə dövründə ölmüş şəxs kimidir. Cahiliyyət dövründə ölən şəxsin hökmü nədir? Kafirdir. Yəni, belə ölən bir şəxs də kafir olacaq. Bir dənə füru məsələsində görə, bir fürunu tərk eləməyə görə bir nəfər kafir olur. Təbii ki, kafir olmur. Amma birbaşa bu cür nə deyəndə ki, elə cahiliyyət dövründə, yəni İslam dinini qəbul, cahiliyyət dövrü niyə deyil? Yəni İslam dinini qəbul eləmir. Bu həmçinin bizim alimlərimizdən də böyük istinad elədiyi bir nöqtədir ki, deyirlər ki, həmin bu müxaliflər, baxmayaraq ki, bu dünyada pak idilər, müsəlman sayılırlar, amma ölən kimi həmin bu hədis ona şamil olur. Yəni öləndə artıq nə kimi ölür? Cahiliyyət dövründə ölmüş şəxs kimidir. Yəni, öləndən sonra bütün sorğu sualıdır, qiyamətdir. Hamısı Peyğəmbər açıq-aşkar deyir ki, cahiliyyət dövründə ölən şəxslər nə cür sorğu sualı olunacaqdırsa, bundan da o cür nə sorğu sualı olunacaq. Nə cür sən gəlib bunu yetirə bilərsən ki, o, bir adi bir məsələdir. Yəni, munsuz belə nazibullah cənnətə gedmək olar. Əhməd ibn Həmbəl bu hədisi nəql eləyir. 4-cü 96-cı səhifədə deyir, mənmat bi qeyri imam. Kim imamsız olaraq ölsə, matə meytətən cahiliyyə. Cahiliyyə dövründə ölən şəxs kimidir. Bu, elə müxaliflərin nəql elədiyidir. Və digər əhl-i sünnə kitabı, məsələn, Müstədrək ələs-səhihəyində Hakim-i Nisaburi də bunu nəql eləyir. Deyir, mən mat və leysə aleyhi imam cəma'a. Əgər bir şəxs olsa və onun imam cəmaatı olmasa, imam cəmaat bu, namazdakı imam cəmaat deyir, yəni. O cəmaatə imamlıq eləyən bir şəxs. Elə bir şəxs olmasa, fə innə mutətəhu mutətən cahiliyyə. Onun ölümü nə ölümdür? Cahiliyyət dövründə ölmüş şəxs kimidir. Və Şərhül Əqaid-i Nəsəfiyyədə nəql olunan bundan ibarətdir ki, Peyğəmbər dedi ki, mən mat min əhlil qiblə. Kim qiblə əhlindən ölsə, və ləm yə'rif imamə zəmanə və zamanəsinin imamını tanımasa, yəni müsəlmanlardan, zahiri əhli qiblədən məqsəd nədir? Yəni zahiri müsəlmanlardan əgər bir şəxs olsa və imamını tanımasa, mətə meytətən cahiliyyə və cahiliyyət dövründə ölmüş şəxs kimidir. Bu hədis indiyən qədər nəql elədiklərimiz, hamısı kimlərdən idi? Müxaliflərin, yəni müxaliflərin kitablarından idi. Elə bizim kitablarda da, məsələn, mərhum Şeyx Sədub rəhmətullahi əleyh Kemaluddində 4-9-cu səhifədə deyir ki, həmin bu hədisə istinad edir. Deyir, innəl ərd, hər ikisini oxuram ki, görəsiniz ki, yəni məzhəblər arasında fərq yoxdur bu hədisi qəbulunda. İnnəl ərd, lə təxlu min hüccə lillah ələ xəlqəhi ilə yevmil qiyamə. Yer üzəri qiyamətə qədər Allahın təyin elədiyi hüccətdən boş ola bilməz. Və ənnə mən mat və ləm yə'rif imamə zəmanə. Kim ölsə və imam zamanını tanımasa, və ləm yə'rif imamə zəmanihi matə meytətən cahiliyyə. O zaman cahiliyyət dövründə ölmüş kimidir. O ikinci sizə görə qayıtmasıdır. Və bu da məsəl Şeyx Sadıqdandır. Başqa yerdə mərhum Kuleyni rəhmətullah əleyh Füzeyl ibn Yəsardan nəql eləyir. Füzeyl ibn Yəsar ki, Kafidədir, birinci cilddə 376-cı səhifə. Təbii ki, yəni mətbəələrdə biraz fərq ola bilər. Hansındasa məsəl üçün Darul İslam
da nəşr olunan Kafidir və yaxud da başqasında. Füzeyl ibn Yəsar İmam Sadiq əleyhissalamdan nəql edir. İbtədə'nə Əbu Abdillah yəvmən. Bir gün İmam Sadiq əleyhissalam bizə belə bir belə buyurdu. Çünki hədisin nəqlində neçədən söz var, onlardan da biri İbtədə'nədir. Və qal, qalə Rasulullah sallallahu aleyhi və alih, mən mat, kim ölsə, və leysə aleyhi imam, və onun üzərində imam olmasa, fəməytətuhu meytətən cahiliyyə. Onun ölümü nədir? Cahiliyyət ölümü kimidir. Fəqultu, Füzeyl ibn Yəsar deyir ki, imama dedim ki, qalə zalikə Rasulullah sallallahu aleyhi və alih, Peyğəmbər bu cür nə deyib? Fəqal, imam dedi, İvallah! Bəli, and olsun Allaha, Peyğəmbər bu cür nə deyib? Bundan sonra qult, Füzeyl ibn Yəsar deyir ki, mən dedim, فَكُلُّ مَنْ مَاتْ وَلَيْسَ لَهُ imam فَمَيْتَتُهُ مَيْتَتًا جَاهِلِيَّ Kim ölsə boynunda bu imamı olmasa, bunun ölümü, cahiliyyət ölümü kim olacaq? قَالَ نَعَمْ İmam dedi, bəli. Bu bir hədis kafidən və digər bir hədisə, fikir verin, bu digər hədis də əslində elə kafidəndir, birincidir, 377-ci elə eyni babdandır. Bu üçün birinci, o dediyim birinci hədis idi. Bu isə üçüncü hədisdir ki, Haris ibn Müğeyrə İmam Sadiq əleyhissalamdan sırf bu hədisi soruşur. Bu hədisin Peyğəmbər dediyini və hansı mənada dediyini. Çünki sonra biri gələr, deyər ki, burada cahiliyyət başqa bir mənadadır. Yəni, cahil olub ölüb. Bildin, yəni, üçün tanımayıb cahildir də. Əqli mənada, yəni, bu cür nə şübhələr salan olur. Deyir ki, ya, mənası, o demək deyir ki, həmin cahiliyyət dövründə. Halbuki açıq-aşqar deyir, ha, həmin o cahiliyyət dövründə. Yəni, Peyğəmbərin o dövründə, həmin o cahiliyyət dövrü ki, vardı, onlar Peyğəmbərə iman getirməmişlər və ölümləri küfür ölümüdür. Bəziləri bunu bu mənadan yayındırmaq istəyir. Deyir, yox, burada deyir ki, imamı tanımasa cahil ölüb də, yəni tanımayan cahil olacaq da. Ona görə, yəni burada cahil mənasında. Amma bu qapını da bağlamaq üçün imamdan hədis nəql eləyirik. Haris ibn Müğeyrə Peyğəmbərin bu hədisi barəsində İmam Sadiqdən soruşdu ki, bu orada hansı mənada deyir? İmam dedi, imama deyir ki, cahiliyyətü cühələ av cahiliyyətü la yərif imamə. Bu hansı cahillikdir? Cahil, adi cahil, yəni bilməyən şəxsin cahilliyi kimidir, yoxsa imamını tanımayan şəxsin cahilliyi kimi. Qalə, imamın cavabına baxın, cahiliyyətü kuf və nifaq və zəlal. Həmin o ölən şəxsin cahiliyyət dövründə ölübə, onun cahilliyi nə cahillikdir? Küfür, münafiqlik və zəlalət cahillikdir. Yəni, kim imamını tanımadan ölsə, kafirdir, münafiqdir və zəlalətdədir. Ki, açıq-aşqar, bu Peyğəmbərin hədisidir. Buna həm o tərəf qəbul edir, həm bu tərəf. Əgər hər ikisi qəbul edirsə, bu qədər şiddətli bir dillə Peyğəmbərin bu sözü deməyi, bu məsələni adı bir füru məsələsi eləyir, füru dindən olan bir məsələ eləyir, yoxsa üsul-i dindən olan bir məsələ eləyir. Təbii ki, üsul-i dindən olan bir məsələ eləyir və bu məsələnin sırf üsul-i dindən olmasını açıq-aşqar deyir. Bu bir hədis. Və hədislərdən biri ki, biz bütün hədislər, yəni burada neçə dənə hədis və onun sənədi barəsində söhbət aparacaq. Onlardan indi, məsələn, birini, ikisini oxuyacaq, sonra indi biri və yaxud da digəri də neçəsi qalıbsa, onlar da qalacaq sonraki bəhslərə. Bunlardan da biri nədir? Təqəleyn hədisidir. Təqəleyn hədisi də açıq-aşqar imamətin üsul-i dindən olmasını bəyan edir. Səqəleyn hədisi ki, neçə dənə ibarə ilə gəlib, sadəcə biz birini elə Tirmizinin öz sünənində nəql elədiyi ibarəni deyirik. Tirmizi nəql elədi ki, Peyğəmbər dedi ki, ya ayuhənnas, xüzuz və süz təqəleyn hədisi, çünki sənədinə də biraz toxunacaq, mütəvatir hədisdir. Mütəvatir hədis nə hədisdir? Mütəvatir hədis həmin o hədisə deyirlər ki, o hədisi inkar eləmək mümkün deyil. O hədisi inkar eləmək elə bil açıq-açıqa Peyğəmbəri inkar eləməkdir. Mütəvatir hədis budur da, mütəvatir xəbər nə edirlər? Və sadəcə bunun mütəvatirli niyə deyirəm bundan əvvəlki və bunun və Quran ayəsinin hükmü ilə? Məntiq elmini oxuyanlar məntiqdə də buna işarə olunur və digər üsul-i fiqdə və digərlərində də işarə olunur. Elmlər iki cürdür. Bir bədihi elm var, bir nəzəri elm var. Bir bədihi, bir də nəzəri. Bədihi nədir, nəzəri nədir? Bədihi elm budur ki, bunun inkarı mümkün deyil. Qəti bir dəlildir, yəni mümkün deyil də. Bunun üçün və bunun qəbul olunması üçün
ehtiyac yoxdur ki, nəsə bir araşdırma aparasan, nəsə suğra, kubra qurasan, nəsə elmi, nəsə oturasan, nəsə araşdırasan. Düzdür, bədihi, bədihi elm budur ki, o birbaşa insan üçün hasıl olur da, insanda birbaşa elə yəqinini də getirir. Yəni, buna desələr ki, sən düdüyün fikirə dəlil getir, əgər bədihi elmdirsə, bədihinin dəlilə ehtiyacı yoxdur, deyir, hələ bədihiyyatdandır da. Nəzəri budur ki, yox, nəzəri də ixtilaf ola bilər, çünki nəzəri dedir, sən bir cür fikirləşirəm, mən bir cür. Ola bilər ki, hardasa ixtilaf olsun, demirəm, ama hər ixtilaf olanda, hər nəzəri olanda istədiyin kimi fikirləşə bilərsin. Yox, onun da çərçivələ var. Sadəcə nəyin fərqini demək istəyirəm? Bədihi elmin qismlərini bir-bir oxuyu. Elə adi bir nəfər hovuza əgər oxuduğunu iddia edirsə bir nəfər, hovuzada oxuduğu elə birinci kitablardan məntiqdən elə məntiqi müzəffəri getirsin, üçüncü cildinə bir baxsın, görsün elmi ki, bu bölür bədihi və nəzəri hissələrə, bədihi elmin qismləri nədən ibar? Bədihi, yəni zəruri elmlər. Və zəruri elmin neçə dənə qismi var? Zəruri elmin təşkil tapdığı var. Birə əvvəliyyatdır. Əvvəliyyət nədir? Əvvəliyyət budur ki, yəni, bu insan hələ hər bir insan ilk olaraq müraciət eləsə, öz nəfsinə biləcək də heç bir suğra qubrasına ehtiyacı yoxdur. Məsələn, nə kimi? Kul cüzdən böyükdür. Kul cüzdən nədir? Cüz, yəni bir hissə, kul sonun bütünü. Yəni, kul cüzdən böyükdür, yəni bütün bir hissədən böyükdür. Buna ehtiyac var ki, sübut edin. Mən səbələ deyəndə ki, kul cüzdən böyükdür, yəni bütün o bir öz hissəsindən böyükdür. Kimsə deyəcək dəlil getir. Buna dəlil getirdiniz elə, deyərlər ki, sənin ağlın yoxdur deyəcəm. Bir dən müraciət ilə özbə görəcəksən də. Düzdür, biri əvvəliyyatdır. Neçə dənə qism var o qismlər, hamısını deməksən biri təcrübiyyatdır, biri nədir? Onlardan da biri nədir? Mütəvatiratdır. Mütəvatirat da bədihi və zəruri elmin bir qismlərindəndir. Mütəvatirat nə edirlər? Mütəvatirat budur ki, həmin o xəbərlərdir ki, mütəvatir xəbərlərdir ki, onun inkarı, o qədər sənə xəbər gəlir çatır ki, onun inkarı mümkün deyil və yaxud da o şəxslərin yalan üzərində birləşməsi əqlən qadağandır, mümtənidir. Məsələn, deyirəm, indiki dövrdə indi internet tanısandı, məsələn, ən böyük misalı buydu da Məkkə şəhərinin olması. İndi internetdən də ən azından videosunu görmüşdür, amma ən azından o videonun da onun olub olmadığını, yalanlama olub videodur, nə bilim nədir. Düz, qədimdə məsələn, filan Məkkə şəhərinin olmasını adam bilirdilər, mən gedib görməmişəm Məkkə şəhəri, adam bilən Məkkə şəhəri var yoxsa yox. O qədər gəlib mənə oradan-buradan xəbər veriblər ki, o qədər gəlib xəbər veriblər ki, daha uzun mən fikirləşəm ki, bu qədər adamın oturub bir yerə yığışıb belə bir yalan uydurması ki, Məkkə şəhəri mümkün, Məkkə şəhəri mövcuddur, bu mümkün olan bir iş deyil. Yəni, ağıl bunu inkar edir ki, yəni, bu qədər adamın yalan üzərində birləşməsi mümkün deyil. Və yaxud da hər hansısa bir başqa bir xəbər, məsələn, hər hansısa bir hadisə olub, hamının müşahidə elədiyi bir dənə hadisədir. Hamının müşahidə elədiyi bir hadisə, məsələn, İslam Peyğəmbərinin mövcud olması. Adi tarixi bir şəxsiyyət olan mövcud olur. Kimsə durub bir gün inkar eləyə bilər? İnkar eləyə bilməz ki, bunu. Məsələn, Həzrəti İsa'da, Həzrəti Musa'da inkar eləyənlər var, ha? Məsələn, ateistlərin bir çoxuna müraciət edilən kitablarına Həzrəti İsa'nı, Həzrəti Musa'nı bəzən inkar edirlər. Amma İslam Peyğəmbərini gəlib inkar eləyə bilir, mövcud olmasını deyirəm, ha? Tarixi şəxsiyyət olmasını inkar eləyə bilmir. Həzrəti İsa'nı, Həzrəti Musa'da bəzən inkar eləyiblər. Amma bunları inkar eləmir. Niyə? Çünki o qədər mütəvatir xəbərlər gəlib ki, o qədər oradan-buradan xəbər gəlib ki, bu şəxs mövcud olub. Necə o inkar eləsin? Mümkün deyil. Əgər qüdrətli saxsaydı, onu da inkar eləyərdi. Buna deyilən mütəvatir xəbər. Yaxşı, mütəvatir xəbər nəyin qismlərindəndir? Bədihiyyətən. İndi biz Üsuliddinin olmasını biz nə ilə isbat edirik? Bir Quran, Quran özü mütəvatirdir, çünki Quran mütəvatir olmasa ömür boyu sənəd ola bilməz, dəlil ola bilməz. Quran da mütəvatirdir və bir də mütəvatir hədislərlə, istər kim zamanəsi imamını tanımadan ölən hədis olsun, istər Səqəleyn, istər Səfinə hədisi və istər digər hədislər. Bunlar demək nəyə sübut oldu? Təvatürlə, bu əslində nəyə cavabdır sənə? Və yaxud da bir başqası cavab versin, nəyə cavab? Bildim, amma yəni niyə mən sırf səhərdən özümü yormuşam ki, bu ancaq bədihiyyatlandır? Yox, o ki, bəziləri iddiası bundan ibarət idi ki, imaməti birinci elə üsul məzhəb çıxardırdı. Ondan sonra dedikləri sözlərinə ibarət nə idi? Üsul, imamət, içtihadi və nəzəri bir məsələdir. Etiraz olunanda nə deyir? Bir içtihadi bu mənada ki, yəni, Üsuliddində də içtihad olur. Üsuliddində də içtihad olur, qəbul edirəm. Onda Allah da içtihad edir də. Çünki Allah barəsində də içtihad eləməlisən. Zəruridir bu, yəni dəlil axtarmalısan.
təqlidlə olmaz. Əgər içtihad bu mənada deyirsən, onda Allah da içtihadıdır. Nəyə? Xüsusən qeyd edirsən ki, imamət içtihadıdır. Ya. İçtihadını da öz o mənada deyirsən ki, yəni burada fərqlilik ola bilər. İçtihadı bu mənadadır. Yox, üsul-iddin əgər içtihadı deyirsən, Allah da içtihadıdır. Çünki Allah barəsində təqlid eləmək olar, Allahın mövcudluğu barəsində ola bilməz. Gəri içtihad eləyəsən o barədə. Həmin o içtihad, Allah da içtihadıdır, imamət də içtihadıdır. Nə fərqi var ki, sən xüsusən bunu deyirsən? Və ondan sonra nə deyirsən? Deyirsən, nəzəri bir məsələdir, yaxşı nəzəridir. Yəni, get bir oxu, gör nəzərinin qisimləri nədir, bədihinin qisimləri nədir. Mütəvatir hədislərlə üsul-iddin olması sabit olubsa bu şeyin, üsuldan olması sabit olubsa, sən buna nəzəri deyə bilərsən, bu qədər hədislər ki, imamətin dinin əsli olmasını deyir. O ki, alimlərimiz yenə də deyirəm, məzhəbin əsli deyiblər, o alimlərin sözü getirilib başqa mənada deyib, bizim imamlara görə məzhəbimizdən başqa bir dinimiz olub, yox, məzhəbdən başqa bir dinimiz olmur ki, elə bizim özümüzə görə, məzhəbdən başqa bir dinimiz var, məzhəbdən başqa dinimiz yox, düzdür, zahirən fikir mənada var, ona görə də o alimlər o sözü deyiblər, inşallah onlara toxunacaqam. Amma bu söz demək ki, imamət içtihadı və nəzəridir, içtihadı əgər bu mənada deyirsən, yəni təqlid olunmamalıdır, orada içtihad eləməsən, yenə də deyirəm, Allah da içtihadı məsələdir, Allahın da sübutu içtihadıdır, təqlidi deyil ki. Yo, nəzəri sözün nədir? Nəzəri nə hardan çıxartdın? Nəzəri bu qədər mütəvatir hədisin müqabilində mütəvatirət özü bədihinin qismidir. Sən nə cür oldun bunu nəzəri dedin? Ona görə keyf oyun oynamaq lazımdır. Nə eləmək lazımdır? Nə eləmək lazımdır? Dərs oxumaq lazımdır. Əgər biri müqəddimatını düzgün oxumasa tələbə olaraq, müqəddimə dərslərini düzgün oxumasa, nə qədər yuxarı gerirsə keçsin, zəif olacaq. Yuxarıda heç nə öyrənəmməyəcək, öyrəndiyini ya səhv başa düşəcək, bu cürlə problemlərə girəcək. Niyə? Əgər bu adam düzgün bir dənə məntiq oxusa bir nəfər, ömür boyu da xətaya düşə bilməz ki. Amma məntiqə ki, o ki, belə baxan, yox, burasını oxumasam da olar, burasını oxumayandan sonra yuxarıda digərləsən, böyük bir dənə belə-belə, keçsə bu məsələdə yox, bir çox məsələdə səhv edirsən və bir çox məsələlərdə cavab verə bilmirsən. Niyə? Müqəddiməni düzgün oxumaq lazımdır. Bu da bir tovcih mənasında əlavə edin. Və Səqəleyn hədisi həqiqətdə dediyimiz kimi təvatür hədisdir və Tirmizinin də nəql elədiyini, tiqindir Tirmizidir, əyyə yuhənnas, ki, Peyğəmbər bu cür nə dedi? Ey insanlar, inni qad taraktu fikum ma in akhadtum bihi lan tadillu. Mən sizin arovuzda elə bir şey qoyub gedirəm ki, əgər ona sarılsanız heç vaxt yolunuzu azmayacaqsınız. Kitablar nədir? Kitaballah. Bir Allahın kitabı deyil. Deyil? Bir Allahın kitabı və itrəti əhlibeyt. Və mənim əhlibeytim olan itrətim deyil. İndi mən tərk edib qoyuram deyə məhfulu çıxır kitab. Bu da sənə cavab. Yaxşı, buradakı ma deyir, Peyğəmbər nədir? İnni qad tərəktu fikum ma. Madan məqsəd nədir? Ma mosuldur, yəni elə bir şey qoyub gedirəm ki, əgər bu qoyub getdiyim şeyə sarılsanız, lən tədillü heç vaxt zəlalətə uğramayacaqsınız. Yəni, nəyə sarılsanız zəlalətə uğramayacaqsınız? Mənim qoyub getdiyim şey, nədir? Birdir, ikidir. Təbii ki, iki dənədir. Ona görə deyir, amma maya ona görə fikir verin ki, yəni Peyğəmbər deyir ki, əgər mənim qoyub getdiyimə sarılsanız, o zaman zəlalətə uğramayacaqsınız. Qoyub getdiyim şey nədir? Allahın kitabıdır və mənim itrətimdir. Başqa bir yerdə Tirmizi elə, burada 5-ci cild 328-ci səhifədə deyirdi, həmin 329-cu səhifədə deyir ki, İnni tarikum fikum. Mə in təməssəqdum bihi, lən təzillü bə'di. Mən elə bir şey qoyub gedirəm ki, sizin arozda. Əgər ona sarılsanız, məndən sonra zəlalətə uğramayacaqsınız. Əhəduhumə əzəm minəl axir. Onlardan biri digərinə nisbətən daha əzəmətlidir. Nələrdir bunlar? Kitab Allah. Allahın kitabıdır. Həblüm məmdud minəssəmə iləl ərd. Göydən yerə uzanan bir dənə ipdir. Və itrəti əhlə beyti və mənim itrətim olan əhli beytimdir. وَلَنْ يَفْتَرِقَا Bunu da Tirmizi nəql elədi. Bunlar bir-birindən ayrılmır. حَتَّى يَرِدَا عَلَيَّ الْحَوْضِ Hovuzda gəlib mənə qovuşana qədər فَنْظُرُوا كَيْفَ تَخْلُفُونِ ف۪يهِمَا Görün ki, məndən sonra necə riayət edirsiniz bunlar barəsində. Yaxşı, bu elə, məsələn, Əhməd ibn Həmbəlin nəql elədiyini, sadəcə bir-bir bunları oxuyuram ki, görəsiniz ki, demək olar ki, eyni mənanı verirlər və dediyim kimi mütəvatirdir. Əhməd ibn Həmbəl
başqa bir sənədlə nəql eləyir. 5-ci cüz 182-ci səhifə təbii ki, yəni mətbələrə görə fərq edə bilər. İnni tarikun fikum xalifatayn. Mən sizin aranızda 2 dənə xəlifə qoyub gedirəm. Fərq elədi ya. Demədi inni tarikun fikum saqalayn. Saqalayn demədi. Əmanət qoyub gedirəm demədi. Dedi 2 dənə xəlifə qoyub gedirəm. Kitaballah. Allahın kitabı hablum mamdud ma bayna sama wal ard. Yerlə göyü arasında olan ipdir. Av ma beynə səma ilə ard, ki, o ibadə fərqi var. Və itrət əhlə beyti. Və mənim itrətim əhlə beytim. Və innəhumə və o ikisi lən yəftəriqa hətta yərdə aleyyəl xovd. Xovzda gəlib mənə çatana qədər bunlar bir-birindən ayrılmayacaq. Və Əhməd ibn Həmbəl bunu gəlir elə Müsnədində 3-cü cild 17-ci səhifədə, yəni başqa bir yerində nəql eləyir. Qala Rasulullah sallallahu aleyhi və ali, inni avşək ən uda'a fə ucib. Mən yaxınam ki, çağırılım və mən də cavab verim. Yəni, ölümmə yaxındır. Və inni tarikun fikum əs-səqəleyn və sizin aranızda 2 əmanət qoyub gedirəm. Kitaballah əzzə və cəl və itrəti Allahın kitabıdır və mənim itrətimdir. Kitabullah həblüm məmdud minə səma iləl-ərd. Allahın kitabı yerdən, göydən yerə uzanan bir ipdir. Və itrəti əhlü beyti və mənim itrətim əhlü beyt və innəl latifəl xəbir əxbərəni ənəhuma lən yəftəriqa hətta yərida aleyyəl xov. Latif və xəbir olan şəxs, yəni Allah Taala mənə xəbər verib ki, bunlar xovuzda gəlib mənə çatana qədər bir-birindən ayrılmayacaqlar. Fəndiruni bimə təxlifuni fihima. Baxın, görün ki, bunlar barəsində mənə nə cür riayət eləyirsiniz. Firuzabadi məşhur lüğət alimidir. Yəni, bu hədis o qədər məşhurdur ki, hətta lüğət alimləri belə öz lüğətlərində bu hədisi getirib o qədər müsəlləmə hədisdir. Firuzabadi özü müxaliflərdən olub, öz kitabında deyir ki, وَثِقْل Buradakı siql ki var, səqəldir, muharrəkə, yəni səqəl kimi oxunur. Nəyə deyirlər? مَتَاعُ الْمُسَافِرُ وَحَشَمُهُ Müsafirin həmin o özü ilə götürdüyü azuqə onun qiymətli əsəridir və kulli şeyin nəfis və hər bir qiymətli şeyə deyərlər ki, musavvan, yəni qorunan qiymətli bir şeyə səqəl deyərlər və yaxud səqəl deyərlər. Peyğəmbər də deyəndə səqəliyin qoyub gedirəm, yəni qiymətli bir əmanət qoyub gedirəm. Minhul hədis və Firuzabadı bu sözü deyəndə deyir ki, Peyğəmbərin də hədisi elə bu sözləndir ki, İnni tarikun fikum əs-səqəlin kitaballah və itrəti. Gördünüz, hər ikisi kitaballah və itrəti deyib. Bu hədisin sənədi, qısa olaraq toxunaram, sonraki burada geniş bir bəhsi, çox güman, indi görən inşallah sabahları toxunarıq və toxunmarıq. Hədisin sənədi dediyimiz kimi təvatür həddindədir. Əgər geniş məlumat istəsəz, Nəfəhatul Əzhər Seyid Əli Milan Nəfəhatul Əzhərinin 3 cildi. O günlərdə Əbəqatdan ki, danışırdı bu dönəmləri. Həmin o Əbəqatın xülasəsi də 3 cild sırf bu hədisin sənədindən və mütəvatirliyinin isbatından danışır. Nəfəhatul Əzhər kitabı. Həmin ona müraciət eləsəz, daha geniş görərsiniz, amma 40 dənə səhabə bunu nəql eləyib. Mütəvatirliyini demək istəyirəm. Görün, nə cür mütəvatirdir. 40 dənə səhabə nəql eləyib. Səhabə, yəni peyğəmbəri görənlər. 100 nəfər tabi'in bunu nəql edib. Tabi'in isə sahabəni görəndir. Və bundan əlavə o qədər əhlüsünnə alibi bunu nəql edib ki, heç kim bunu inkar edə bilməz və əhlüsünnənin böyük mühəddisləri və elmi hədis və digər alimləri bunu kitablarında nəql ediblər və bu hədisi səhih biliblər və bunlar hamısı bunu nəql edib. Bu hədisin bizə öyrətdiyi neçə şey var. Bir budur ki, əhl-i beyt məsumdur. Niyə məsumdur bu hədis bizə öyrədir? Səqəleyn hədisi. Nə cür məsumluq öyrədir? Deyir, mən sizin aranızda 2 əmanət qoyub gedirəm. Əgər bu ikisinə sarılsanız, o zaman heç vaxt yolunuza azmayacaqsınız. Əgər bu məsum olmasaydı əhl-i beyt, ola bilərdi ki, bir dənə yerdə xəta eləsin, yoxsa yox. O xətasında mən ona tabi olsaydı, mən azından yolumu azmış sayılırdım. Cüzü miqdarda da olsa, cüzünü də sayılmırdım, sayılırdım. Demək, nədir məsumdur? Və bundan əlavə dəlili. Quran-ı Kərim məsumdur, məsum deyil. Məsumdur. Quran-ı Kərim nə eyni qərar verir? Məsum olmayanı, məsum olan nə eyni qərar verməz ki, Peyğəmbər? Deyir ki, bu ikisi, yəni Quran və Əhl-i Beyt bir-birindən ayrılır. Bu, birinci mənası ki, hər birinin geniş bəhsi var. Hazır mövzumuz bir başqadır deyə buna qısa toxunaq. Və ikincisi, Əhl-i Beytin ələm olması, hamıdan daha elmli olmasını göstərir. Çünki Quran elm mənbəyidir, demək, Əhl-i Beyt də həmçinin elm mənbəyidir, Peyğəmbər onlarla yanaşı qoyub.
Və həmçinin bunu göstərir ki, Qur'an-ı Kerim hər bir əsrdə Qur'an-ı Kerimlə yanaşın olmalıdır. Əhl-i Beyt də olmalıdır. Qur'an, harada Qur'an varsa əhl-i Beyt, indiki zamanda Qur'an var yoxsa yoxdur. Demək, əhl-i Beytdən də bir nümayəndə olmalıdır. Niyə? Fə innəhuma lən yəftəriqa hətta yərdə aləyyəl hovdur. Hovuzda gəlib mənə çatana qədər heç vaxt lən əbədiyyət mənasındadır. Heç vaxt bir-birindən ayrılmırlar. Bu üçüncü mənası, dördüncü mənası nədir? Dördüncü mənası budur ki, bu bunu göstərir ki, imamət əslində üsul-i dindəndir. Niyə üsul-i dindəndir? Çünki bu deyir ki, mənim tərk elədiyim bir şey ki var, həmin bu tərk elədiyimə sarılsanız, heç vaxt zəlalətə uğramayacaqsınız. Amma buna sarılmasanız nə olacaqsınız? Zəlalətə uğrayacaqsınız da. Biz demişik, üsul-iddin nə deyirik? Üsul-iddin həmin o şeylərə deyirik ki, sən ona əgər sarılmasan, həqiqətdə, yəni o həmin o üsul-iddindən, o həmin o şeylərdir ki, sən əgər ona etiqad eləməsən, həlak olacaqsan, zəlalətə uğrayacaqsan. Və Peyğəmbər də nə dedi? Peyğəmbər də açıq-aşkar deyir ki, əgər buna sarılsanız, heç vaxt zəlalətə uğramarsınız. Bu bir. İkincisi nədir? Qur'an-ı Kerim üsul-iddindən, üsul-iddindən deyil. Üsul-iddindir də Qur'an-ı Kerim. Qur'an-ı Kerimə iman getirməyən hökm nədir? Kafirdir, kafirdir. Dindən çıxır, dindən çıxmır. Dindən birbaşa çıxır da. Mələyin bir şey bilib-bilməməsi kimi deyil ki, Qur'an-ı Kerimə iman getirməsə biri, əslində dindən çıxır. Peyğəmbər də Qur'anla yanaşı qoyub, Qur'anla yanaşı qoymayıb imaməti. Təbii ki, Quranla yanaşı qoyub. Quranla yanaşı qoyubsa, demək, imamət də üsul-iddindəndir. Bundan sonra sənəd və hədisin mətin bəhsi gəlir ki, burada təarruz var, yoxsa yox. İnşallah baxarıq, əgər məsləhət olsa sabahları o mövzunu da davam eləyərik. Bura qədər bizə sabit olan bundan oldu ki, hələ ki, bu hədislərlə, bu Quran-ı Kerimin ayəsində və hədislərlə ki, imamət dinin üsuludur və digər bəhsini də inşallah davamını da sabahlara apararıq. Həmin o hədislər, təvatür hədislər, həm sünnənin, həm bizim qəbul elədiyimiz təvatür hədislər işığında. Və sallallahu aləyhi Muhammed və alihi tahirin. Allahümə səlli aləmə.